Ötən gün Azərbaycanın dəyərli sənətkarı, məşhur aktyorumuz Yaşar Nuri dünyasını dəyişdi. Bəs görəsən, Bakı sakinləri bu kədərli xəbəri necə qarşıladılar? Onlar Yaşar Nurini daha çox hansı obrazlarla xatırlayırlar və bu aktyoru necə bəyənirlər? Bunu onların özlərindən soruşacağıq. İndi istəmiyim, çox istəyirdim onu. Çox yaxşı artist idi. Allah rəhmət eləsin. Onun obrazlarının çoxunu, ən çox, məsələn, bəyin oğlanmasında, sonra televiziya tamaşası vardı, onu xoşlayırdım. Toşun Yıznay, prosto hörmətim çox olub anıdım. Dəqiq deyə bilmərəm. Xatırlayıram bəyin oğlanmasında. Ən çox yəni yadımda qalanladı. Onun kimi ikinci bir şəxs, mən inanmıram ki, Azərbaycanda yenidən əmələ gələ. Əmələ gəlsin, ancaq çox çətin. Onun o qəmli oynamaları, gülməli oyunları. Baxmamışım. Filmdən adı yadına çıxdı. Onun əsasən bəyin oğurlanması filmindəki obrazını xatırlayıram. Ondan sonra ayrı-ayrı obrazlar çox olubdu onun. Prosto onu xatırlayıram əsasən. Yaşar Nuri. Yox, indi dəqiq yanında deyil. Yaşar Nuri. Cürə və cürə obrazlar hamısından da yaxşı. Allah onu qəni-qəni rəhmət eləsin. Nə deyə bilər?